Salam, dəyərli müştərilərimiz. Asfalt yolunun tam kənarında, qəsəbə Binə Saxva Zarası Ülvi yolunda yerləşir evimiz. 6 qaraj, təmirli, 2 sota yaxın ərazidə inşa olunmuş 3 otaqlı ev. Evimizin kürsüsü hardasa 13-14 daş var, rahatlıqla həyətinin tam ev daşına qədər düzülüb. Darvazası birbaşa asfalta baxır. Bu qaraja 2 maşın rahatlıqla daxil ola bilər. Aşağıdan aşağı otaqların da təmiri olunub. Sözün açığı, bura özümdə indi baxdım, elə bildim təmirsizdir. Burada təmirlidir. Burada hətta sanitar boşluğumuz da var. Keçid edəyimizin yuxarısı ilə də tanış olaq. Daxil oluruq. Geniş bir dənə koridorumuz. Evimiz həqiqətən də ölçü baxımından çox gözəl, iri evdir. Sağ tərəfdə evimizin mətbəx hissəsi, evin dörd bir tərəfi qoşa daş, sol tərəfdə evimizin geniş bir dənə qonaq otağı. Burada evimizin bir yataq otağıdır. Burada da evimizin digər bir yataq otağı. Ölçülər yenə də deyirəm, normaldır, balaca deyil. Sanitar qoşağımızın özü də genişdir. Qiymət 72 min manat. Real alıcıya real endirim olunacaq. Qazı işığı var, su artezyan quyu suyudur. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.